Şirvan şəhərində fərdi yaşayış evində yanğın hadisəsi qeydə alınıb. Kanal 13 xəbər verir ki, hadisə Şirvan şəhəri Mahir Mirzeyev küçəsi F5-1B ünvanında Ağayev Rəhman Rəhimoğluna məxsus fərdi yaşayış evində qeydə alınıb. Hadisə nəticəsində evin dam örtüyü və yanar konstruksiyaları yanıb. Məlumata əsasən yanğına səbəb işıq xəttində qısa qapanma səbəb olub. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinə əməkdaşları cəlb edilib. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Hadisə zamanı heç bir xəsarət alan olmayıb. Hadisənin dəqiq təfərrüatları araşdırmalardan sonra məlum olacaq. Söndürdün abi, bir şey oluyor. Ne kadar mı çıktı?